İsrail-Livan sərhədində vəziyyət gərgin olaraq qalır. İsrail ordusunun yaydığı məlumata görə, Livandan ölkə ərazisinə 40-a yaxın raket atılıb. Onlardan bir neçəsi vurulub, digərləri məskunlaşmamış əraziyə düşüb. Hizbullah qruplaşması tərəfindən törədilmiş hücum nəticəsində xəsarət alanların olmadığı bildirilir. Ordunun mətbuat xidməti həmçinin bildirir ki, Livandan İsrail ərazisinə buraxılmış Hizbullaha məxsus iki pilotsuz uçuş aparatı da vurulub.